Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. Yan sərt danışdı. Bu kəndləri Naqasaki və Xirosimaya çeviriblər. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanla sərhəd olan Kirant, Bağanis və Əskipara kəndlərinə səfər edib. Mobile Fars xəbər verir ki, Paşinyan sakinlərlə görüşdə hökumətin sərhəd yanı kəndlərdə bizneslərin yaradılmasına, qonaq evlərinin açılmasına çalışdığını bildirib. Bütün sakinləri öz problemlərindən danışaraq mənzil proqramının yenidən başlamasını baş nazirdən xahiş ediblər. Paşinyan məsələyə baxacağına söz verib. Lakin qeyd edib ki, hər şey məqsədli şəkildə edilməlidir. Nikol Paşinyan vurğulayıb ki, ondan əvvəlki hakimiyyətin səriştəsizliyi nəticəsində Kirant, Əskipara və Bağanis kəndləri Xirosima və Naqasakiyə çevrilib. Nəticədə bu kəndlərdə biznes qurmaq istəyən yoxdur. Laçında mina partlayışında xəsarət alan şəxsin vəziyyəti açıqlandı. Laçında mina partlaması nəticəsində xəsarət alan şəxsin vəziyyəti açıqlanıb. Konkretas xəbər verir ki, bu barədə təbibdən məlumat verilib. Bildirilib ki, avqustun 3-də Laçın rayonu Kalafalıq kənd sakini 1959-cu il təvəllüdlü şəxsin saat 15:05-də minaya düşməsi səbəbilə Laçın rayon mərkəzi xəstəxanasına çağırış daxil olub. Dəhal hadisə yerinə təcili yardım briqadası cəlb olunub. Piyada əleyhinə minaya düşmə səbəbindən sol ayağından xəsarətlər alan şəxsə ilkin zəruri tibbi yardım göstərilib və Xan kəndi şəhər xəstəxanasına təxliyə olunub. Hazırda yaralının vəziyyəti stabil qiymətləndirilir. Ermənistanın iyəsi kimdir? Ermənistan kimə, hansı siyasi qütbə xidmət etməkdə çaşınlıq içindədir? Bu da birbaşa olaraq Ermənistanla Azərbaycan arasında sülh danışıqlar prosesində qeyri-müəyyən vəziyyətin yaranmasına gətirib çıxarır. Bunun bir digər bariz nümunəsi kimi Londonda Avropa Siyasi Birliyi Samiti çərçivəsində iki ölkə liderlərinin baş tutmayan görüşünü misal göstərmək olar. Bəsmi İrəban Fransa, Rusiya, ABŞ arasında get-gəl etməyə davam edir. Nə qədər qəribə səslənsə də, hər üç ölkə ATƏT-in Minsk qrupunun üzvləridir. Bu məqamda bir məsələyə diqqət yetirmək yerinə düşər. Söhbət rəsmi Bakının etimad tədbiri kimi Minsk qrupu formatının ləğvi üçün ATƏT-ə birgə müraciət etməsindən gedir. Bu zaman hər şey daha aydın şəkildə ortaya çıxır. Və nəticəyə gəlinir ki, Londondakı görüş təklifindən Nikol Paşinyanın imtina etməsinin arxasında elə Fransa və ABŞ-nin əli xüsusilə var. Qət istisna edilmir ki, bu adı çəkilən qüvvələr bununla da Cənubi Qafqazdakı proseslərdən osayda qalmaqlarından narahatdırlar. Bakının sülh üçün şərtləri açıq və müəyyəndir. Görünür, Azərbaycan tərəfi bunun üçün Ermənistan konstitusiyasına dəyişikliklə ərazi iddialarının əksini tapdığı müddəaların çıxarılmasını tələb etdiyi kimi ATƏT-in Minsk qrupunun buraxılması məsələsini də İrəvan qarşısında şərt kimi qoymasından dolayı Qərbin adı çəkilən dairələrini Ermənistan rıçağının əllərindən tamamilə çıxacağı düşüncələri rahat buraxmır. Xüsusilə də rəsmi Parisi bu prosesdəki mövqeyi tam və aydın şəkildə ortada. Emmanuel Macron hakimiyyəti bugün əlindən gələni edir ki, Cənubi Qafqazda vəziyyət sabit xarakter almasın, siyasi və hərbi durum tamamilə regionun kontrolundan çıxsın. Bu məsələdə Fransa ilə yanaşı Avropa İttifaqı və Hindistan tərəfindən regionun, xüsusilə Ermənistanın hərbləşdirilməsi prosesi geniş vüsət alıb. Bu mənada Ermənistanda ABŞ ilə birgə sülh məramlı kontingentin hücum elementləri də daxil olmaqla təxribat xarakterli təlimlərin keçirilməsini qeyd etmədən keçmək olmaz. Amma rəsmi Bakı Vaşinqtona proseslərə daha adekvat yanaşması üçün kifayət qədər şans və imkan yaratdı. Azərbaycan ABŞ-a vasitəçi olmaq imkanı verdi, lakin Vaşinqton bundan yararlanmaq əvəzinə ermənipərəst dairələrin təzyiqi ilə müəyyən edilən çərçivə daxilində hərəkət etdi. Qərbin və ABŞ-nin ən əsas məqsədi gün kimi aydındır. Gözü gedən dairələr ilk növbədə Ermənistanı Rusiyanın caynağından xilas etməyə barədə baş sındırır. Ömür düşünürlər ki, Ermənistan hərbi siyasi hakimiyyətini Kremlin orbitindən xilas etmək Cənubi Qafqaz regionunda vəziyyətə nəzarəti ələ almaq üçün yetərli olacaq. Lakin statistik məlumatlar bunun ən azı yaxın müddətdə mümkünsüzlüyünü deməyə tutarlı əsas verir. Təkcə elə Ermənistanın Rusiya ilə son 6 ayda ticarət dövriyyəsinə nəzər saldıqda 8-5 milyard dollarlıq avvelin baş verdiyini görmək mümkün. Bu da ötən illə müqayisədə
daha çox deməkdir. Digər maraqlı məqam isə ondan ibarətdir ki, Fransa başda olmaqla Qərb və ABŞ artıq 4 ildir əlindən gələn idi ki, Ermənistanı Rusiyanın əsas moderator olduğu bütün beynəlxalq qurumlardan tamamilə uzaqlaşdırsın. Söhbət kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı, Avrasiya İqtisadi Birliyi və MNDB-dən gedir. Lakin bugün rəsmi İrəvan nəinki bu təşkilatlardan çıxarıla bilindi, üstəlik İrəvan-Şanxay əməkdaşlıq təşkilatında statusunun yüksəldilməsi üçün müraciət edib. Vaşinqton Baydenin hakimiyyətə gəldiyi gündən Cənubi Qafqazla bağlı planlarında çox ciddi nöqsanlara yol verdi. Söhbət ABŞ-nin mərkəzi Asiyaya yeganə çıxışı olan Azərbaycanla və regiondan Qara dənizə yeganə çıxışı olan Gürcüstanla münasibətləri gərginləşdirməsi məsələsindən gedir. Bunun digər bariz nümunəsi 2024-cü ildə Çin regionda artıq iki strateji tərəfdaş olduğu halda ABŞ-nin öz müttəfiqi Gürcüstanla münasibətləri artıq günü-gündən daha da pisləşməyə doğru gedir. Vəm onların fonunda Biden administrasiyası dövründə ABŞ-nın Cənubi Qafqazda yalnız bir nailiyyətini qeyd edə bilərik. O da Rusiya sərhədçilərinin Zvartot hava limanını tərk etmələri məsələsini, lakin bu o demək deyil ki, həmin əraziyə nəzarəti Rusiya itirdi. Sadalanan faktlara istinad etsək, Ermənistanın dərindən düşünüb hökm qərara gəlməsi üçün çox da vaxtının qalmadığını deyə bilərik. Rəsmi Bakıdan fərqli olaraq, biz Ermənistan hakim dairələrinin boşboğazlığını şahidiyik. Subtivlik gözləntilərimiz günü-gündən daha da azalan Ermənistan hakimiyyəti regionun taleyi ilə bağlı məsələləri başqa qapılarda axtarmağı dayandırmasa, Azərbaycan hadisələrin bundan sonraki axarını bir tərəfli şəkildə çözmək məcburiyyətində qalacaq. Ordunun döyüş hazırlığı daim yüksək səviyyədə saxlanılmalıdır. Dakı Həsənov istənilən təxribatlara qarşı hər an hazır olmaq, heç kimin bizimə diktat və ultimatum dilində danışa bilməməsi üçün Azərbaycan ordusu döyüş hazırlığını və peşəkarlığını daim yüksək səviyyədə saxlamalıdır. Seras xəbər verir ki, bunu Müdafiə Naziri General Polkovnik Zakir Həsənov avqustun 3-də Müdafiə Nazirliyində 2024-cü ilin 1-ci yarım ilinin yekunlarına dair geniş tərkibli kollegiya iclasında deyib. Müdafiə Naziri silahlanmaya yeni qəbul edilən müasir silah və texnikanın düzgün istismarı və döyüşdə effektiv tətbiqinin öyrənilməsinin vacibliyini də qeyd edib. Azərbaycanla bağlı dəhşətli proqnoz verildi 2040-cı ilə qədər. 2040-cı ilə qədər şiddətli quraqlıq riskinə görə Azərbaycan 18-ci yerdədir. Bu barədə Dünya Bankının hesabatında qeyd edilib. İqlim dəyişikliyinin Azərbaycana təsiri ilə bağlı danışan mütəxəssis onu da əlavə edib ki, 2050-ci ilə qədər su qıtlığı daha da artacaq. Dekaloq Rövşən Abbasov referansaza açıqlamasında Dünya Bankı tərəfindən verilən proqnozların reallaşma ehtimalını dəyərləndirib. Əlbəttə ki, 2040-cı ilə qədər Azərbaycanda su stresinin artımı gözlənilir. Dedikdə ölkədə çaylardan və ümumiyyətlə bütün su mənbələrindən götürülən suyun həmin su ehtiyatlarına nisbəti nəzərdə tutulur. Yəni başqa sözlə desək, ölkədə olan suyun hansı miqdara artıq istifadə olunur. İstifadə olunan miqdar nə qədər artarsa, su stresi də bir o qədər artar. Ona görə də hesab edirəm ki, su stresini azaltmağın əsas yollarından biri Azərbaycanda suya ehtiyacı və sudan istifadəni getdikcə azaldacaq dayanıqlı sistem qurulmalıdır. Bekaloq bildirib ki, bu yolda əsas addımlardan biri də su itkilərinin azaldılmasıdır. Suya qənaət edən texnologiyaların inkişafı və tətbiqi su stresini azaldacaq əsas faktorlardan biridir ki, biz daha dayanıqlı sistem qururuq və suya daha az ehtiyac olub. Gəlin 50 il əvvəllə müqayisə edək hazırki dövrü. Əhalinin böyük əksəriyyəti kəndlərdə şəhərə köçü və bu həyat tərzini dəyişir. Bu daha çox sudan istifadəyə yol açır. Əhali artar və əhalinin artması daha yol əzabı və tələbatı artırır. Bu deməkdir ki, suvarma əkinçiliyi genişləndirilməlidir. Son 20 ildə Azərbaycanda əkilən ərazilərin sayəsi təxminən 2 dəfəyə yaxın artıb. Bu, əlbəttə ki, suya olan tələbatı da artırır. Çox təəssüf ki, bizdə hələ də infrastrukturda ciddi su itkiləri var.